Batarya maşın suyu boşaltmayan zaman özü avtomatik olarak proqramı yarımçıq saxlayıb dayanacaq. Və biz ilk öncə yenə maşını, batarya maşını elektrik mənbəsindən ayırmalıyıq və qəza su şlanqı var batarya maşınlarda. Onun vasitəsilə bir qab qoyub maşında qalan suyu buradan boşaltmalıyıq və pompanın filtr deyilən bir yer var. Onu açıb təmizləməliyik. Və bu əməliyyatdan sonra yenə paltar yuyan maşın suyu kanalizasiya xəttinə ötürə bilmədisə, bu zaman maşını saxlayıb yenə servis xidmətinə müraciət etməyimiz vacibdir.